Görünən odur ki, MTK-larla vətəndaşlar arasında narazılıqlar heç zaman bitməyəcək. Çünki MTK-lar vətəndaşları özündən hər zaman narazı salan adımlar atmaqda davam edir. Tac Mahal MTK-da müştərisini özündən razı salmaq əvəzinə süni problemlər yaradaraq qoçluq edir. Tac Mahal MTK müştərisi olan Ağalar Cavadov deyir ki, 2007-ci ildə MTK-dan ev almasına baxmayaraq hələ də çıxarış ala bilmir. Çıxarışın verilməsi müqabilində Tac Mahal MTK ondan 5000 manat rüşvət tələb edir. O ki, qalda yaşayış binasının özünə problemləri bitib tükənmək bilmir. Binanın nə lifti işləyir, nə də suyu gəlir. Arada gələn suyun isə təmizliyində söhbət gedə bilməz. Mən bu evi almışam 2004-cü ildə. 2004-cü ildə evi almışam, mənə maliyyə araşı verilib ki, mənim MTK-ya borcum yoxdur. 2004-də sonra mənə 2018-də arayış verilir ki, mən ailə üzvlərimi burada yaşayırım. 2019-da verilir ki, mən kooperativin üzvüyəm. Sonra sənədlərdə nəsə mərtəbə söhbəti vardı. Çıxarış almağa gedəndə gətirdim ki, bunu dəyişin, götürməyə təzədən sənəd, qanun sənədlərimi əlimdən alıb cırıblar, götürməyə təzə başqa sənəd verir ki, mən ev almışam 2020-ci ilin fevral ayının 10-unda. Liftlərimiz bərbat gündədir, liftlər bərbat gündədir. İki dəfə liftlər qırılıb. İki dəfə liftlər qırılıb, binanın baseyni, bina sakinlər yaşayan müddətdə baseyn yuyulmur, baseyn təmizlənmir. Evlərə baseyndən mamır gəlir, qumlar gəlir, elə mənzillər var ki, hərdən görürsən, bu nazi qurt da gəlir hər mənzilə. Hara müraciət eləyirik, dərdimizi əncam eləyən yoxdur. İndi son axırıncı məqam, bütün dövlət orqanlarının hamısına yazılı qaydada müraciət eləmişik ki, bizim vəziyyətimiz çox acınacaqlıdır. Biz neçə dəfə sakinlər cəhd eləmişik ki, yığıncaq keçirdək, bizim elanları cırırlar, qoymurlar biz yığıncaq, elan açsaq yığıncaq keçirdək. Köhnə qanunla 6 ay müddətinə, bina dövlət təhvil olandan sonra 6 ay müddətinə MTK özünü bıraxmalıydı. Əgər bıraxmasa, inzibati cəzaydı. Ancaq sonra təzə qanunla 1 ay müddətinə MTK özünü bıraxmalıdır. Bıraxmasa cinayət məsuliyyətidir. Yanvar ayının 9-undan sonra bunların göstərdiyi fəaliyyət hamısı qanunsuzdur. May ayının 9-unda karantin vaxtı binanın həyətində gəlib yığıncaq ediblər. Yığıncaq ediblər, sözlər, söhbətlər, pul yığağın, lift düzətdirə gün, neyniyə gün. Orada da karantin vaxtı da insanların yığışmağı qadağandı axı. Yığıblar 15 nəfər, 20 nəfər cəmatı bir yerə ki, yığıncaq keçirdilər. Komendantın da 70 yaşı var. 70 yaşında komendantı gətirib 30 lirib orada yığıncaq keçirdilər. Dəhlul İskəndərov olan hüquşnası. Binanın digər sakini Rövşən Sahibovunsa mənzilinə daxil olan hamam otağı başqa müştəriyə satılıb. Məsələ ilə bağlı Rövşən MTK rəhbərliyinə hüquqşünasa müraciət etsə də bir faydası olmayıb. Şirkətin hüquqşünası kimə şikayət edirsən et deyə cavab verib. 2013-cü ilin 6-cı ayında Tac Mahal MTK-dan 130 kvadrat 3 otaqlı mənzil almışam və mənə göstəriblər mənzili 130 kvadrat olub. 130 kvadratında pulun ödəmişəm. Ancaq gəlib burada təmirə başlayanda aydın olubdur ki, bizim mənzilin hamamı qonşuya satılıbdır. Mən bunu dərhal MTK-ya getmişəm ki, bu nə deməkdir? MTK-dan Bəhlul müəllim var, MTK-nın hüquqşünası. Deyib ki, bəs get hara deyirsən, de. Nə tərdə bilirsən, elə biz onu satmışıq, sənlik deyil. Mən deməli 2013-cü ildən bu ilə qədər ay ba ay həmin 130 kvadrat metrində kommunal haqqını ödəmişəm. Və indi ödəmək istəmirəm. Bunlara deyirəm ki, yəni mənim kvadratımı ya verin, ya da mənim pulumu qaytarın verin. Yəni 9 kvadrat mənim yerim çatmırsa, bunu qonşuya satıblarsa, eşitdiyimə görə özlərinin o da mühasibləridir. Mən xahiş edirəm, köməklik göstərin. Bizim səsimizi çatdırın, biz aidəti orqanlara da müraciət eləmişik. Sizdən artıq dərəcədə xahiş edirik ki, bizim bu müraciətimizi yuxarı təşkilatlara çatdırasınız.